Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bugün Bakı Metropoliteni İqsçinin Xalqlar Dostluğu və Neftçilər stansiyaları arasında hərəkət edən qatarın maşinisti qapılara müdaxilə ilə bağlı idarə etmə pultunda müvafiq siqnalların işarəsini hiss edib. Bunu açıqlamasında Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov bildirib. Onun sözlərinə görə Neftçilər stansiyasında qapıya baxış keçirib. Qapının bağlanmaması ilə bağlı hər hansı səbəb müəyyən edilmədiyindən maşinist sərnişinləri düşürüb. Karoğlu stansiyasına qədər qatarın qapıları yenidən yoxlanılıb, hansısa problem olmadığından həmin stansiyada sərnişinlər yenidən götürülüb. Nəticədə intervaldan əlavə Neftçilər ilə Ulduz stansiyaları arasında 4 dəqiqə yubanma yaranıb. Əlavə ehtiyat tədbirləri görülüb publika az.